Mən İmanova Məşuqə Tərlan qızı, Qaradağ rayonu sahil qəsəbəsində yaşayırıq. Biz 93-cü ildə Cəbrayıl rayonu Balyan kəndinə məcburi köçkün düşmüşük. Hal-hazırda Qaradağ rayonu sahil qəsəbəsində məcburi köçkünlər yaşayan uşaq bağçasında yaşayırıq. Mənim qardaşım Məmmədov Osman Tərlan oğlu 2018-ci ildə cinayət hadisəsi törətmişdir. Bu cinayət hadisəsini törədib 7 il azadlıqda məhrum etmə cəzası ilə cəzası verilmişdir. Cəzasının 4 ilini çəkmişdir. Ancaq türmə şəraitində ağır xroniki xəstəliyə düçar olmuşdur. Onun xəstəliyi 4-cü dərəcə Reino sindromu, aşağı və yuxarı ətrafların qangrenası. Biz aidiyyatı qurumlardan xahiş edirik. Mənim qardaşım Məmmədov Osman Tərlan oğlunun işinə baxsınlar. Onun xəstəliyi sağalmayandır. O xəstəlikdən çox əziyyət çəkir. Türmə şəraitində, sancar şəraitində müalicə götürür. Ancaq bunun müalicəsi yoxdur. Ədliyyə Nazirinə biz dəfələrlə teleqramlar, məktublar göndərmişik. Bizim məktubumuza cavab gəlir ki, bu əfə düşmür. Bunun xəstəliyi sağalmazdır. Nəyə görə bu əfə düşmür? Bu türmə şəraitində ola-ola buna ikinci qrup əlilik təyin edilib. Bunun xəstəliyinin diaqnozu eksperimentalından həkim gəlib bunun xəstəliyinə diaqnoz qoyub. 3-4-cü dərəcə Reino sindromu. Ancaq məhkəməyə veririk, məhkəmə deyir ki, biz onu müalicə eləmişik, sağaltmışıq, bu insan ayaqda gəzir. Mən başa düşə bilmirəm, bu insan yıxılıb türmədə ölsə, bunun təhlükəsizliyini kim təminlə cavab verəcək? Mən prezidentə müraciət edirəm. Bu məmur özbaşınalığın qabağını alsın. Buna baxmırlar, bu insan azlıq elan edib. Bunun başına türmə şəraitində bir iş gəlsə, kim cavab verəcəkdir? Bütün qurumları məlumatlandırmışam. Teleqramalar, məktublar, Ombudsman Səbinə Əliyeva, Fuad Ələkbərov, Kamran Əliyev, Ədliyyə Nazirinin Fikrət Məmmədov, bütün qurumlar, Mehriban xanım Əliyeva, Prezident İlham Əliyev, bütün nə qədər qurumlar varsa bizim məktubumuz, teleqramamız hamısı gedib ora. Mən xahiş edirəm, mənim qardaşımı 4 il cəzasını çəkib, qutarıb. Ağır zərər verməyib, cinayət hadisəsində ictimai asayişə ağır zərər verməyib. Oğurluq edib götürdüyü zərər çəkilə dəymiş ziyanı da ibtidai istintakda var, ödüyüb. Adam öldürənə, nə bilim, bank yarana bu boyda iş verilmir. Cəzasının da yarısını çəkib, qalan cəza ilə də əvəz etsin, o da gəlsin. Mən ona necə baxım o xəstəyə? Atasının 80 yaşı var. Özü ağır xəstə türmədə, maddi imkan yox. Mən bu iki xəstəni ayrı-ayrı yerdə necə saxlayım? İndi məhkəmə olub, prokuror belə deyir, məhkəmə deyir ki, onu sağaltmışıq, o əyaq üstə gəzir. İndi biz təzədən apellyasiya şikayəti verəcəyik. Elə mən məhkəmələrdə sürünəcəm, xahiş edirəm aidiyyatı qurumlardan mənim qardaşımın işinə ədalətli baxılsın. Onun, deyirsiniz, oğurluq hadisəsinə görə olub. Yəni, oğurluq hadisəsinə görə də müəyyən qədər məbləğ ödənilib. Bəs nəyə görə ona çox iş veriblər sizin dediyinizə görə? Biz bilmirik, onu elə 3 nəfər edilər, hamısına da 7 il azadlıqda məhrum etmə cəzası ilə bunu cəzalandırdılar. Mən heç nə demirəm, yəni bu cinayət edib cəzasını alıb. Ancaq indi o ağır xəstədir. O cəzanı çəkə bilmir, bunun xəstəliyi türmə şəraitinə uyğun deyil. Bu xəstəlik prosessual məcəllədə, siyahıda var. Qanunvericiliklə bunu təmin eləsin. Bu hadisənin arxasında kimlər durur, biz onu bilmirik. Ki, bu nə tapşırıqdır, bu nədir belə? Bu, elə deyirlər ki, burada olmalıdır, cəzasını çəkməlidir. Bu, cəzasını çəkə bilmir. Sancar şəraitində bu cəza çəkir orada. Xəstəliyin əlamətləri nədir? Xəstəliyin əlamətləri yuxarı və aşağı ətrafların qangrenası. Bir barmaq amputasiya olunub, o biri barmaqlar, bir barmaq çürüyüb, gödəlib.
o biri barmaqlar çürür, qan laxtalanır. Laxtalanan kimi bu insan gəzə bilmir. Bunu oturdular kalyaskaya. Bunun hökumətə nə xeyir var? Ya orada olsun, ya çöldə olsun. Elə bunu buraxmaq məsləhətdir ki, hökumətdən orada oturub, hökumətdən havayı qidi ilə məsəl üçün təmin olunur da bu orada. Bunu elə buraxsın, gəlsin evinin altına. Mən də evinin altında baxım da. Qaradağ rayonu sahil qəsəbəsində bizim məcburi köçkünlər yaşadığımız uşaq bağçasında buna öz şəxsi vəsaitimiz hesabına 2 otaqlı ev deyilmişdi. O 2 otaqlı evdə alışdı, bütün əşyaları ilə birlikdə tamamilə külə döndü. Fövqəladə Hallar Naziri gəldi, aktlaşdırdı. Sənədlərin apardıq qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə təqdim etmişik. Bu insanın bir koması vardı, o da təmiz yandı, külə döndü. Özü də canı da hilə. Mən müraciət edirəm prezidentə ki, mənə köməklik göstərilsin. Göstərsin mənə. Mənə köməklik göstərsin. Onun atasının adından, öz adından xahiş və təvəqqə edirəm. Bizə köməklik göstərəsiniz.